sizi hamınızı təbrik edirəm. Qarabağ Azərbaycandır. Sözlərlə bildirmək olmaz sevincimizi, ancaq belə. Əla, super, super. Çox sevinirik. Prezidentimizlə sevinirik. Söz. Eşk olsun Qarabağ döyüşçülərinə, Azərbaycan əskərlərinə eşk olsun. Sözlə ifadə eləmək mümkün 30 deyil. 30 ildir gözləyirik. Nə ifadə edə bilər? O ifadə, sözlə ifadə olunmur o hissə. Ancaq içəridə. Əskərlərimiz, ordumuz Allah var eləsin. Şəhidlərimiz Allah qəni-qəni rəhmət eləsin. Onların sayəsində qanları ilə o torpaqlar alındı. Var olsun Ali Baş Komandan. Qarabağ Azərbaycandır. Çox şadıq, bütün hamılıqla, ailəlikcə çox şadıq. Sevincimizin həddi hüdudu yoxdur. Təbrik edirəm hər kəsi, öpürəm sizi.